Aqrar sahənin, o cümlədən tütünçülüyün inkişafı üçün dövlət tərəfindən sistemli dəstək tədbirləri həyata keçirilir. Bu sahənin inkişafı üçün subsidiyalar verilir. Bu fikirləri Oğuz rayonunda tütünçülük 2020 qarşıda duran vəzifələr mövzusunda keçirilən Respublika müşavirəsində Kənd Təsərrüfatı naziri İnam Kərimov səsləndirib. Azərbaycan Tütün İstehsalçıları və İxracatçıları Assosiasiyasının üzvləri 13 rayonda tütün istehsalı ilə məşğul olan 200-dən çox fermerin iştirak etdiyi müşavirədə qeyd olunub ki, Respublikaya idxal edilən bitki toxumları, kənd təsərrüfatı avadanlıqları, mineral gübrə və pestisidlər əlavə dəyər vergisindən azad edilib. Nazir İnam Kərimov həmçinin tütünçülüyün inkişafı ilə bağlı sərgi ilə də tanış olub. Ona görə də bu günləri mən siz fermerlərdən öz adından və bütün oğuzlara əlbəttə ki, bizim qarşımızda